yenə sülh məlumurlar bizim jurnalistlerimizin karşısını kəsib. Report İnformasiya Agentliyinin avtomobilini buraxmırlar, Laçın koridorudur. Rusiya hərbiçiləri Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi ərazilərdə itiraz aksiyası keçirən azərbaycanlı aktivistlər və qeyri-hökumət təşkilat üzvlərinə qarşı zor tətbiq ediblər. Sülh məramlılar Laçın yolunu bağlayan ekofəalların işinə maniyə yaradırlar. Onlar həm də hadisələri işıqlandıran jurnalistlərin də peşə fəaliyyətinə mani olurlar. Onlar Report İnformasiya Agentliyinə məxsus avtomobilin üzərinə gedərək ona zərbələr endiriblər. Əli silahlı bu cür müqavimət göstərirlər. Amma dostlarımız bu bariyeri aşıblar. Artıq burada Volkov'un tərəbi ilə aksiya keçirilir.